Bismillahirrahmanirrahim. وَبَشِّرِ الصَّابِرِينَ الَّذِينَ إِذَا أَصَابَتْهُم مُّصِيبَةٌ قَالُوا إِنَّا لِلَّهِ وَإِنَّا إِلَيْهِ راجعون أولئك عليهم صلوات من ربهم ورحمة وأولئك هم المهتدون Şeytanirracim. Bismillahirrahmanirrahim. Esselatu vesselamu ala hayran halqillah ve hatamen nebiyyin Ebu'l Qasimi Muhammed Allahümme salli ala alihi ve sellem. Allah Teala and verək izzəti cəlalına, böyüklüyünə, rəhman və rəhmaniyyətinə, cəmiən əzadarların əzasın qəbul eləsin inşallah. Bizim də bu əzadarlığımızı qəbul olunmuşların inşallah ki, başına da yazmasa bir ortasına yazsın inşallah. Peyğəmbərimiz ki, buyurub, mən Hüseyinnənəm, Hüseyin də məndəndir. Alimlərimizin əksəriyyəti bunu belə tələqqi edirlər, belə izah edirlər ki, Peyğəmbərimiz bu dinin gətiricisi, İmam Hüseyin əleyhissalamlı bu dinin qoruyucusudur. Amma necə qoruyub? İmam Hüseyin əleyhissalam şəhadətə yetənə kimi, digər imamlar kimi öz mübarizəsin, öz dərslərin, nəsihətlərin, bu imamlıq vəzifəsini yerinə yetirir. Amma iş bir yerə çatır ki, artıq mövzu qələmdən, tədrisdən, nəsihətdən, söhbətdən çıxır artıq, gəlir çatır qana. Və nəhayət Kərbalada qan tökülür və bu qan bu dinin qurumaqda olan köklərin suvarır. Amma bununla bitmir. O insanlar ki, başa düşməmişdi, mən bu il neçə yerdə muizə eləmişəm, bunu misal vurmuşam. O insanlar ki, başa düşməmişdi, İmam Hüseyin əleyhissalam əhli əyalın və xanım Zeynəbin nə üçün özü ilə aparır, şəhadətdən sonra artıq başa düşdülər. Şəhadətdən sonra başa düşdülər. Mənim muizəmin mövzusu təfəkkürdür, amma müqəddimə olaraq bunları gərək qeyd edirəm. Vahabi kanalları Allah lənət eləsin. Bu əlamətlər günlərdə şiyələrin, məsələn, Qədirxum, Əyyam-ı Fatimiyyə, Peyğəmbərimizin mövludu və yaxud da Peyğəmbərimizin mühüm bir xəbərləri ki olub tarixdə, o günlər öz alimlərini çağırarlar televiziyaya. Əgər bacarsaları məsələni kökündən silərlər, bacarmasalar bir don geyindirərlər ki, dədə babaları sual altına gedməsin. Məsələn, bunlar durub iqrar eləsilər ki, həqiqətən xanım Zəhranı Ömərin göstərişini şəhid ediblər, da əhl-i sünnədə din qalmaz ki. Necə ki, Şeyx Səlim axırda məktubun əl-müraciətdə Azərbaycanda qadağadır o kitab. Şeyx Şərafüddinlə Şeyx Səlimin ki, məktublaşması olur, Əl-Əhsər Universitetinin rektoru idi. Axırda deyir ki, bütün dedikləri öpüb qoyuram gözümün üstünə, oxuyanlar bilər.
Axırıncı məktubun cümlələri belədir. Amma mən öz mövqeyimdə qalmalıyım. Niyə qalmalıdır? Çünki öz mövqeyində qalmasa, Şərafəddinin dediklərini qəbul eləsə, 1400 illik yalandan insanlara iblağ elədikləri dinin üstündən gərək xət çəkələr. Bəli, o insanlar ki, İmam Hüseynin yaxınları və uzaqları İmam Hüseyndən soruşurdu, nə üçün xanım Zeynəbi özündən aparırsan? İmam bir növ izah edirdi məsələni, amma ta burada dərslərimizdə də dəfələrlə elmül yəqin, həqqül yəqin, eynül yəqini izah eləmişik. Ta hadisə baş verib, iş öz həqiqətini doğrulmayınca, insanlar İmam Hüseyin əleyhissalamın dilindən bunu bir xəbər kimi başa düşürdülər. Məsələn, biri bir iş görür. Hamı görür ki, bu belə deyək, o əsli işin rivalının əksinədir. Bu nə qədər insanları başa salıb, insanlar başa düşünür. Və yaxud da başa düşənlər şək şübhə ilə başa düşür. Və yaxud da həmin tərəfə xatir bəli deyir, amma içərisində bir şübhə qalır. Amma iş sona yetəndə görür ki, hə, bu nə üçün bu məsələni deyirdi? Nə üçün bu şəkildə izah edirdi? Tasa günündə Vahabi kanallarına baxırdım, deməli, hərəsi bir növ istəyir don geyindirsin məsələyə. Əsli tarixi silmək olmaz. Əsli tarix 1400 ildir əhl-i sünnə və əhl-i şiyə tərəfindən hadisənin özü məqbuldur. Hamı bilir ki, Kərbalada Yezidin göstərişi ilə İmam Hüseyin əleyhissalam şəhid olur. Amma necə buna bir don geyindirək ki, iş Yeziddən çıxsın? Qoy qalsın İbn Ziyadın üstündə, Ömər Sədin üstündə, nə bileyim, Şimirin üstündə. Allah hamısına lənət edir. Amma istəyirlər bir növ o Bəni Üməyyədən çıxartsınlar hadisəni ki, Xəlifətullah deyirlər axı buna. Və yaxud da Muaviyyə radiyallahu anh deyirlər, heç Allah ondan dünya və axirətdə razı olmasın. Belə deyirlər. Məsələni kökündən silmək olmasa da istəyirlər bir don geyindirsinlər. Müxtəlif növ donlar geyindirirlər. Donlardan məsələn biri bu idi ki, Rumlular istəyirdilər ki, hücum eləsinlər. Amma fürsət gözləyirdilər. Fürsət də bu idi ki, Muaviyyə öləndən sonra öz yerinə Yezdi qoyacaq. İmam Hüseyinlə Yezdin arasında müharibə düşəcək, biz hücum edib hamısını aradan aparacaq. Amma İmam Hüseyin böyük müdriklik göstərdi, çünki bizim qəlbimizi ələ almaq üçün, inandırmaq üçün gərək tərifliyə. İmam Hüseyin müdriklik göstərdi, gedirdi Yezidlə müqaviləni təzələsin, İmam Həsənin sülhnaməsi ki var idi, onu təzələsin, Rumlular gördü, yox, iş bunların dediyindən çıxdı, hücum elədilər, Kərbalada çatdılar, İmam Hüseyin şəhid elədi. Biri dedi ki, bu böyük alimləri də Əl-Kəlam, Əl-Aləm, bu Əhl-i Sünnənin, Vahabilərin, Sələflərin böyük bir Əl-Aləm var şeyin, Livanın, o yox, başqasıdır bu. Ki, bunlar hamısı əhli Sələfilərin kanallarıdır ki, hər dəfə istəyirlər bu şəkildə məsələni əsli rivalından çıxarsınlar. Biri dedi, yox, İmam Hüseynə məktub yazmışdı, Yezid dəvət eləmişdi, İbn Ziyad istədi ki, daha çox özün hakimiyyəti yaxın göstərsin, yolda şəhid elədi. Biri dedi, İbn Ziyad dedi ki, gətir mənim yanıma, mən söhbət edeyim, bir növ Hüseyni yola gətirim, Yezdin yanında, biraz da, məsələn, məqamım qalxsın, yolda Ömər Səd xainlıq elədi, öldürdü. Yəni, müxtəlif növ belə donlar yendirirlər məsələyə. Adam baxır ki, həqiqətən İmam Hüseyin əleyhissalam xanım Zeynəbi özündən aparmasıydı. O zamandan tarix olduğu kimi dilbədil gəlib bizlərə çatmasıydı. Bəlkə də məsələn, neçə yüz il bundan qabaq Kərbalanın əsl mahiyyətin hadisəni nə eləyəcəklər? Aradan aparacaqdılar. Bu əzadarlıqlardır ki, bu təziyyələrdir ki, bu sinə vurmalardır ki, məsələni köklü şəkildə də olmasa, zahiri şəkildə ən azından elədiyi xidmət budur. 1400 ildir saxlayır. Bu bir növ bəhanədir ki, heyətlərin yaranması,
heyətlərin günü-gündən artması, o məhərrəmlikdə hacı da buyurdu 45-46 gündə əzadarlıq edirsiniz. Təkcə əzadarlıq edirsiniz, yoxsa alim qardaşlarımız gəlir söhbət edir. Yəni, bu 2 ay bir bəhanə olur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dini təzələnsin, marifi genişlənsin. Bu böyük bir səhnədir. Dünyanın neçə yerində icazə verirlər, televiziyalarda durasan, İmam Hüseyn əleyhissalamdan danışasan, Əhl-i Beytdən danışasan və yaxud da o Nab-ı Muhammədi deyirlər, həqiqi Peyğəmbərimizin dinindən danışasan, neçə yerdə icazə verirlər? Fərz eləyək ki, bu məhərrəmlik də yoxdur, bu 2 ay da yoxdur, televiziya da yoxdur. Nə qalar məzhəbdən yerdə? Heç nə. Gündə də Allah lənət eləsin, bir nəfəri çıxadırlar televiziyaya, bir gün kəbinin əleyhinə danışır, bir gün məhərrəmliyin əleyhinə danışır, bir gün sinə vurmağın əleyhinə danışır. Hərəsi bir tərəfdən istəyir ki, bugünkü 21-ci əsrin o zehninə gətirib məsələni geridə qalmışdır kimi təlqin eləsin. Amma biz bu sinə vurmaların əhatəsində, içərisində Peyğəmbər və onun Əhl-i Beytinin bizə qoyduğu, irs qoyduğu, zəhmət çəkdikləri dinin həqiqətini aşılasaq, danışsaq, onlar görərlər ki, bəlkə bu sinə vurmalar ya adətdir, ya rəmizdir, ya da bir körpüdür, əsl məsələyə inşallah. Əgər Kərbəlaya, əgər İmam Hüseyn əleyhissalamın aşurasına sırf əzadarlıq prizmasından baxsaq, onda həqiqi, belə deyək, İmam Hüseyn əleyhissalamın hədəfini başa düşməmişik. Nə idi İmam Hüseyn əleyhissalamın hədəfi? İmam Hüseyn əleyhissalamın hədəfi dinin yaşaması idi. Əgər İmam Hüseyn əleyhissalam həqiqətən Kufiyə hakimiyyət qurmaq üçün getsəydi, Məkkədən çıxanda bəzilərdir çıxmamış, bəzilərdir çıxandan sonra Müslüm ibn Əqilin şəhadət xəbəri gəlir çatır. Müslümün birinci məktubu olur ki, bunların qələmi sənlə, ürəkləri Yezidləndir. Yəni, zahirdə sənləndilər. Çünki Müslüm ibn Əqil də Əhl-i Beyt məktəbindən su içmiş bir şəxsiyyət idi. Müdrik bir insan idi. O danışılanda artıq başa düşmüşdü məsələ nədir. Biri var İmam Hüseyn əleyhissalamı dəvət eləyəsən ki, gəl hakimiyyət, vilayət sizin haqqınızdır. Bir də var İmam Hüseyn əleyhissalamı dəvət eləyəsən ki, gəl məni bu Yezidin əlindən qutar. Nəticə budur ki, Yezid sənə zülm eləməsə, İmam Hüseyni də heç üstəməyəcəksən. Biri var hakimiyyəti, əsli vilayəti imamətin haqqı bilib bu işi görəsən. Bu tarixdə bu hadisə baş verdi. Allah lənət eləsin, Əbu Süfyan eşitdi ki, Səqifədə Əbu Bəkir seçilib, çünki bunların tayfaları başqa-başqa tayfalar idi. Həzrət Əli əleyhissalam bir növ gəlib Əbu Süfyanın nəslinə qoşulurdu. Çünki bunların babaları, 4-cü babaları eyni idi. Yəni, Bəni Haşimlə Bəni Umeyyə qardaş idilər. Amma Əbu Bəkirin tayfası Qureyş tayfaların içərisində ən gerdə qalmış tayfa idi. Əbu Süfyan eşləndə gəldi Həzrət Əli əleyhissalama dedi, Əli verib beyyət edeyim və bütün Məkkə, Mədinə, İslam dünyasında gətirəcəm dalımızdan. Əli uzaq bir də beyyət edeyim. Sən qala-qala, Əbu Bəkir kimdir qədər oturur orada? Həzrət Əli əleyhissalam qəbul elədi, eləmədi. Niyə? Çünki Əbu Süfyanın təklifi ixlas və ya haqq üzündən deyil idi. Ona görə bunu təklif eləmirdi ki,
İmamət, vilayət Həzrət Əli əleyhissalamın haqqıdır. Ona görə təklif eləmirdi ki, bunu Peyğəmbərimiz Qədirxunda qoyub gedib. Peyğəmbərin əmrin yerinə yetirmək məqsədi ilə bu işi görmürdü. Hansı məqsədlə? Yenə də qəbilə təəssübü. Yenə də bu prizmadan yanaşırdı ki, Əbu Bəkir kimdir ki, gələr? Əli qala məsələn. Mənə həvalə olunmayıb, ona ki olunub. İmam Hüseyin əleyhissalam əgər hakimiyyət qurmaq üçün gedirdisə, elə Müslümin məktubu çatanda qaydardı dala. Yolunu dəyişərdi. Başqa yerə səfər eləyərdi. Amma getdi ki, cəhdi Peyğəmbərin dini atası Əlinin ədaləti yaşasın. Peyğəmbərin dini ilə Əlinin ədaləti ikisi bir yerdə İslam dininin həqiqətin özündə tələqqi edir, özündə cəmləşdirir və həqiqi İslamın həqiqi simasını insanlara izah edir. İmam Hüseyin əleyhissalam bunun üçün şəhid oldu və şəhadətin nəticəsini biz bugün görməkdəyik. Bugün dadmaqdayıq və həmin şəhadət meydanı bugün bizim üçün də var ki, biz bu şəhadət meydanından düzgün və faydalı istifadə edək. İmam Hüseyinə ağlamaq və sinə vurmaq qalsın heysiyyət, məhəbbət, eşq yerində ki, əzadarlığın əvvəlində vuraq, axırında vuraq, evimizdə ağlayaq. Ümumiyyətlə, əgər biz əzadarlığı ilə bu 2 aya münhəsr eləsək, elə 2 ayda da İmam Hüseynin qapısını bağlamalı deyilik ki. İmam Hüseyin əleyhissalamın şəhadəti ta qeyd elədik, qiyamətəcən hər gün var. Amma bu 2 ay xüsusi İmam Hüseynindir. O demək deyil ki, məsələn, səfər Məhərrəm ayı qutardı, Kərbəlanın qapısını bağladı, qaldı bir də gələn ilə. Yox. Əgər belə düşünürsə, səhv təfəkkürdür. Sadəcə bu 2 ayda İmam Hüseyin meydanıdır bizim üçün ki, İmam Hüseyin əleyhissalam nə üçün şəhid oldu? Həmin məsələni anlaya bilək. Həmin məsələni tuta bilək və o yönümlə yanaşar Kərbala məsələsində. Allah sevəsin ayətlər cəvadamını buyurur ki, bu ki deyirlər Kərbalada qan qılınca qalib gəldi, nəyin ki hər qan qılınca qalib gələ bilər? Xeyr. O qan ki yerində tökülür, o qan ki yerində və zamanında tökülür, o qan qılınca qalib gəlir. Nəyin ki hər tökülən qan qılınca qalib gələr. İmam Hüseyin əleyhissalamdan sonra şəhid-i fəxr var tarixdə. Qiyam eləyir, onu məsələn oxuyan alim üstadlardan və yaxud da mütaliə əhlindən başqa insanlar tanınmaz. Amma çox mömin bir insan idi. Qiyam elədi, amma qiyamı yerində deyil idi. Zeyd ibn Əli qiyam elədi, imam məktub da yazdı ki, eləmə. Küfəlilərə bel bağlama. 20-25 min küfəli beyyət elədilər. Qərar edir Ramazan ayının axırıncı cüməsi hücum edib Bəni Üməyyəni aradan aparsınlar. Yenə həmin səhnəni yaratdılar. 20 mindən 500 nəfər qaldı ki, Zeyd məcbur oldu Küfanı tərk edib, Küfədən kənarda şəhid olsun. Zeydin oğlu Yəhya ibn Zeyd. Çoxdur tarixdə bunun nə qədər istəsin saymaq olar. Amma heç biri 72 nəfərin şəhadətinin yerin vermədi, çünki o şəhadətin başında imam var idi. İmam tanıyırdı zamanı və məkanı. Baxın, 11 il Muaviyyənin dövründə imam yaşadı, amma qiyam eləmədi. 11 il Muaviyyəyə məktub yazdı. 11 il Muaviyyəyə əmr bi məruf, nəhyəz münkər elədi, amma qiyam eləmədi. Niyə? Çünki zamanı və məkanı deyil idi. İnsanlar Muaviyyənin çirkin sifətini hələ tanımamışdılar. Əmir əl-Müminin deyirdilər ona. Muaviyyə cümə namazı qılırdı. Muaviyyə namazında ağlayırdı. Muaviyyə sədəqə verirdi.
O İmam Həsən əleyhissalamın sülhündə şərt var idi ki, Beytülmaldan Bəni Haşimin haqqını verməlisən. Muaviyə də o haqqı qəbul eləmişdi. Muaviyə o haqqı nə şəkildə verirdi? Dəvələri bəzətdirirdi, üstünə də yığırdı, qabağına da yazırdı hədaya, hədiyyə. Hədiyyə. Baxan da görürdü ki, Şamdan Muaviyənin hədiyyə karvanı çıxdı Əhl-i Beytin qapısına. Hara? Mədiniyə. İndi o şəkildə İmam Hüseyin əleyhissalam qiyam eləsə, deməzlər ki, ya, bu pisli hədiyyəsini niyə qəbul edirsən? İnsanların zehninə şək şübhə düşməz. İmam nə qədər çatdırsa ki, bu Əhl-i Beytin haqqıdır, Beytülmaldan verilməlidir, Siffeyində, Nəhravanda döyüşənlərin ailəsinə çatır bundan. Ətraf tanıyacaqdır. O vaxtda Facebook, internet yox idi ki, elə bir dənə status yazıb intervürasan hamı bilə ki, bu nə hədiyyəsidir. O vaxt bir xəbərin başqa bir yerə gedilməsi üçün 2 ay vaxt lazım idi. İmam o zaman qiyam eləsəydi, qiyam bu effekti verməyəcəkdi. Amma elə bir zamanda, elə bir məkanda baş verdi ki, bugün Müsəlman aləminin Kəbədən sonra ikinci ziyarətgahıdır. Bu saat baxın, internet səhifələrinə neçə milyon insan, baxmayaraq ki, Allah lənət eləsin, işit terror eləmək təhlükəsi var. Bomba partlama təhlükəsi var, əmniyyəti yoxdur. Hətta gedən də bilir ki, şəhər bu qədər adamı tutmayacaq, amma yenə gedir. Özə necə gedir? Piyada gedir. 90 kilometr oradan Nəcəfdən piyada gedir, amma dünyanın hər yerindən gələn zəvvarlar var. İmam Hüseyin əleyhissalam, yenə də deyirəm, əsli qiyamın mahiyyəti bu deyil idi, bugün hamı ziyarətə geçsin. Ziyarət eşq məsələsidir. İndi biz burada oturmuşuq, o demək deyil ki, orada olmaq istəmirik, hamı istəyir. Qocasından tutmuş, ta cavanlacana, hamı istəyir ki, orada olsun. Hamının eşqi var və hamının mənəvi bağlantısı var İmam Hüseyin əleyhissalama. Amma bu məktəbdən düzgün və yerində istifadə eləmək lazımdır. Düzgün və yerində istifadə eləmək lazımdır. Onun da biri budur ki, qiyamın mahiyyətini çatdırasan. Qiyamın həqiqətini çatdırasan. Əhl-i Beyt məktəbinin elm dəryasından çeliyəsən bu 2 ayda müsəlmanların üzərinə. Çünki hər vaxt olmur məscidə gəlməyə. Amma bu 2 ay bir bəhanədir ki, insanlar gərək bu 2 aydan bir növ enerji yığsınlar və üstə gəldə bir ay mübarək Ramazan ayının enerjisi tay 9 ay bitər yola verək. Biz günləri yola veririk, Peyğəmbər isə günləri bir-bir qarşılayır. Gərək Peyğəmbər ümməti isə gərək biz də günləri qarşılayaq. Biz namazı yola veririk, özümdən danışıram. Amma Peyğəmbərimiz bu namazı qılırdı, obru namazın həsrətini gözləyirdi ki, görəsən, nə vaxt azan olacaq. Bir dəfə biri gəlir Peyğəmbərdən sual soruşur namaz haqqında, Peyğəmbər deyir, Allah atı rəhmət eləsin, namazdan soruşdum. Yəni Peyğəmbərin bu qədər əlaqəsi var idi. Fərz eləyək birinin əzizi, necə ki bizim əzizlərimiz zindanda da Allah hamısının qapısını açsın. Əzizi zindandadır, onu görmək istəyir, amma müəyyən saatlar qoyublar. Həmin saatları hansı eşqlə gözləyir? Peyğəmbərimiz də namaz saatların ki, xüsusi rəhmət qapıları açılır və xüsusi bəndə ilə Allahın danışıq saatlarıdır, danışıq dəqiqələrdir, o dəqiqələri Peyğəmbərimiz həsrətlə gözləyir. İmam Hüseyin əleyhissalam Kərbəlada zöhr namazını qılır. O oxların, o qılıncların altında. Bu nədir? Yenə də qiyamın mahiyyətin əməli şəkildə göstərir ki, əgər bu qiyam olmasa, bu namaz bu şəkildə qalmayacaq. Və ya qaydaq biraz arxadan misal vuraq məsələyə ki, Xanım Zəhra ilə Həzrət Əli əleyhissalamın diyaloqu var ki, əlbəttə bu diyaloq bugünkü bəşəriyyət üçündür, bugünkü insanlar üçündür. O vaxt insanların başa düşməsi üçündür hadisəni.
ki, ya Əli, niyə səbr edirsən? Bu zaman azan verilir. Bir bax, o azanda Peyğəmbərin adı qalması üçün mən gərək səbr edeyim. Yəni, mənim səbrimin batini qiyamı və zahiri sükutu o azanın yaşaması içindir. Azanın həqiqətinin qalması içindir. İmam Hüseyin əleyhissalamın Aşura günündə o qılıncın oxun altında namaz qılması yenə həmin mesajda heç bir fərqi yoxdur. Sadəcə zahiri fərq edir. Birinin zahiri sükut batini qiyamdır, birinin isə hər iki tərəfi nədir? Qiyamdır. Hər iki tərəfi. İmam Sadiq əleyhissalam bütün ömür boyu ki, mücadilə elədi, bütün ömür boyu mübarizə apardı. Neçə dəfə imamın evini yandırdılar, neçə dəfə imamı əl-bağlı apardılar. Çox çətin bir zamanda yaşadı. Bəni Umeyyə ilə Bəni Abbasın dəyişən vaxtı idi. Bu zaman fürsətdən istifadə edib tədris elədi, amma öləndə ayə demədi. Dünyasını dəyişəndə, şəhadətə gedəndə dedi, ümmətə namazı sifariş edir. Deməli, bütün həqiqətlərin qapısı namazdan keçir. Kərbəlaya da gərək namazın qapısından girər. Daxil olaq. Qur'ana və digər İslam məarifinə. Salavat Peyğəmbərcəm. Allahumma salli ala Muhammed və ali Muhammed və əksin və əksin. Əvvəldə qeyd elədik mövzumuz təfəkkür mövzusudur. Bu müqəddimələr bunun üçündür ki, biz təfəkkür eləyək qiyamın mahiyyəti barəsində, özü barəsində. Xanım Zeynəbin Kərbəlada, o əsirlər kərvanında gedməsi barəsində və s. Bu təfəkkür olmasa, Kərbəlanın o həqiqi, o şirəsi, həqiqi məğzi bizdə oturmayacaq. Başa düşə bilməyəcək İmam Hüseyin əleyhissalam. Nə üçün şəhid oldu və digər şəhid olanlardan fərqin bilməyəcək. Allah Teala mübarək Quran-ı Kərimdə əvvəl bir mövzu ilə başlayır təfəkkür məsələsinə. Baxın, təfəkkür budur ki, fikir eləyəsən bir məsələ barəsində və fikirlə həmin mövzunun dərinliyinə baş vurasan. Buna qədər təfəkkür. Əgər biz təfəkkür eləyə bilməsək, fikirləşə bilməsək, ən azından bir hadisənin, bir mövzunun, bir məsələnin, hətta dünya işlərində xeyir və nəticəsini bilməsək, biz o işi görməliyik. Buna deyirlər təfəkkür. Bir anlığa fikirləşirsən mövzu barəsində, əgər çətin mövzudsa, hətta məşvərət edirsən, hətta məsləhətə də kiminsə qapısına gedirsən. Allah Teala insanlara əql bəxş edib. Əqllə kifayətlənmir. Amma bir halda ki, kifayətlənə bilər. Əql belə böyük bir nemətdir ki, insan o əqllə hər nədüsün ələ gətirər. Hər nədüsün ələ gətirər. Dəmir parçasının içərisində 300 nəfər, 400 nəfər insanla göydə uçudan insan əqli namazın da həqiqətinə öz əqli ilə baş vura bilər. Sadəcə o məsələdə iradə eləyib ona çatıb, bu bir məsələdə deyib ki, vaxtım yoxdur. Və yaxud da heç vaxtım yoxdur da deməyib, dönüb namaz tərəfə baxmayıb. Budur Allah Teala Quran-ı Kərimdə insanlar təfəkkür eləsin deyə, həqiqətə çatsınlar deyə, əsl yaradılışın həqiqətinə baş vursunlar deyə Allah Teala əqildən savayı Peyğəmbər, Quran, imamlar, müxtəlif növ yuxular, müxtəlif növ hadisələr, şeytanın vəsvəsəsi, bir tərəfdən mələyin ilhamı, fitrət, vicdan, o qədər vasitələr qoyub ki, insan ta bir özünə gəlsin. Övliya Allahlar, imamlar, imamların kəlamları, övliya Allahların əməlləri və s. Amma insan özünə gəlməklə işi yoxdur.
İnsan özünə gəlsin və yaradılışın həqiqətini tapsın. Budur, Quran-ı Kərimdə müxtəlif ayələrdə özün bəyan edir. Özün bəyan edir. Fikrin tərifi budur ki, məlum məlumatlardan məchula tərəf gedə və onu əldə edir. Allah Taala onun barəsində təfəkkür eləmək üçün ona fikri məlumatlar verir. Fikri məlumatlar verir ki, o bir işıq gələn tərəf olsun, insan həmin tərəfi tutub Allaha tərəf geçsin. Bu tərəfdən də vədə verir ki, bir addım gəlsin, 10 addımda mən gələcəm. İnsan ömründə bacarsa 10 addım gelməyi, 100 addım Allah Taala gəlir. Ki, mümkün deyil bu yaxınlaşmada nəsə Allah Taala insanın qəlbinə öz tövfiq ilhamın salmıyor. Hədislərdə var, Hz. Musadan hətta nəql olunur. Allah Taala buyurur ki, bala anasına bəzən yemək anında ki, üç çevirir ha, amma ana balanın yaşamasını istəyərək onun dalına kür yeməyi verir. Mən bəndəmin dalına elə düşmüşəm. Mən bəndənin dalına elə düşmüşəm, amma bəndə dönüb baxmır. Bir anlığa təfəkkür eləmir ki, bir anlığa filankəs mümin, abid, gecə gündüz ibadət eləyən, halalına, haramına diqqəti eləyən, mən isə onun tam əksi. Niyə gün çıxanda ikimizin də həyatına düşür? Niyə gün çıxanda hər ikimizin həyatını işıqlandırır? Niyə Allah Taala fərq qoymadı? İnsan ən azından bu barədə təfəkkür eləsə, elmindən də olmasa xəzalətindən bir Allaha tərəf üz vurar inşallah. Bu da Allah Taala insanlara özünü tanıtdırır. Amma tanıtdırmamışdan qabaq bir mövzuya işarə eləyir, o da bundan ibarətdir ki, Əuzu billahi mineşşeytanirracim, la təhsəbənnəl-ləzinə yəfrəhunə bimə. Buracan elə izah eləyək, buyurur ki, o insanlar ki, pis iş görürlər, pis əməl eləyirlər, amma yəfrəhunə bimə, yenə də neyinirlər? Fərəhlənirlər. Çoxdur ictimaiyyətimizdə bu cür insanlar. Hətta İraq məclisimizdən və İraq bizdən. Günah eləyərkən biz sevincəkdir ki, dünya 5 günlükdir, əşi. Hələ belə dedir, yəfrəhunə bimə. Allah Taala səbr edir, ruzisini kəsmir, bəla göndərmir, salim övlad verir, ismətli xanım verir, gözəl valideyn verir, ömründən heç nə kəsmir. O ki 5 günlük sayır da Allah bir Quranda əbədi xəlq elədim insanı, bu Allahın sözünün qabağında təzə bir ayə deyir ki 5 günlükdir, Allah Taala ömrün 5 günlük eləmir. Və buyurur ki, və yuhibbunə ən yuhmədə bimə. Deyir, o insanlar elə bilməsinlər ki, hələ bundan da qutaracaq. Bu hansı insanlardır? Birinci dəstə insanlar günahkarlar idi. Amma ikinci dəstə insanlar alimlərə aiddir. Buyurur ki, onlar bir iş görməyiblər, amma arzu edirlər ki, hamıları tərifləsin. Bunun da fərəhi bunadır. Bunun da sevinci bunadır ki, bu bir iş görməyib, amma özün bir iş görən kimi tanıtdırıb və istəyir insanlardan çox sağ ol gəlsin buna. Ən yuhmədu bimə. Niyə? Ləm yəfəl, heç nə eləməyib. Fələ təhsəbənnəhum biməfədətin minəl əzəb. Onlar da əzabdan amanda qalmayacaqlar. Onlar da elə bilməsinlər ki, dünyada bəndələrimi Allahdılar, amma Allah heç nə başa düşməz. Allah Taala biz onlardan qərar verməsin. Çox çətindir. Ariflər, ustadlar buyururlar ki, elə bilməyin ki, alimlərin şeytanı yoxdur. Müctehidin şeytanı da elə müctehid boydadır. Yəni, müctehidin şeytanı elə müctehid qədər bilir. Ki, nə boyda alimlər olub, tarixdə həsədlə,
yalanla və bu şəkildə fərəhlənməklə neyiniblər? Öz ömürlərin pusa çeviriblər. Və ləhum əzabun əlim. Ümumiyyətlə Allah Teala buyurur ki, hər kəs ki günaha tərəf gedəcək və günahında israr edəcək və tövbə eləmək haqqında düşünməyəcək, onlar üçün böyük əzab var. Və onlar elə başa düşməsin ki, Allah heç nə başa düşmədi. وَلِلَّهِ مُلْكُ السَّمَاوَاتِ وَالْأَرْضِ. Allah yerin göyün mülküdür. Allah yerin göyün mülkünün sahibidir. Yəni, biz divarın o tərəfini görmək üçün sonra çıxıb baxmağa ehtiyacımız var. Amma Allah Teala bütün dünyaya nəinki, bütün yaradılışa hakimdir. Hər şeydən xəbər var. Vallahu ala kulli şeyin qadir. Allah hər şeyə də qadirdir. Bu bir o insanlar ki, bu cür düşünürlər, Allah Teala onlara bu şəkildə istəyir ki, bildirsin ki, elə bilməyin ki, mən başa düşmürəm. Yox, mən başa düşürəm. Bəzən insan qəflət edir. Bəzən bir nəfər o qədər tərifləyirlər ki, elə bilir ki, bu həqiqətən belədir. Bəzən insana Allah Teala bu şəkildə əzabla, qorxudmaqla nicat verir. Özündən gedən insanı biraz çağırırsan, sirkəliyirsən, su verirsən, alimən möhkəm bir də şillə vurursan. Şok verirsən, ayılır. Ürəyi gedən adamın nazını çəkib, başını sığallasın, ayrılmaz. Qəflətdə olan insanı gərək Allah Teala hərdən bir şillə vursun, bir şok versin. Yuxuda, adi həyatda özünə görüb başa düşmür, həyatında bir sınıqlıq baş verir. Ki, ta özünə qayıtsın. Bu, Allahın məhəbbətindəndir. Allahın məhəbbətindəndir. Ki, insan özünə qayıtsın. Yəni, əsli həqiqətə tərəf dönsün. O ki, insan gelirdi, elə bilirdi, düzdür, o yol deyil. Onu özü başa düşməsə də, onu anasından çox sevəni Allah başa düşür və onu qaytarır. Bu da əvvəlin əzabla başlayır və sonrasında buyurur ki, mən hər şeyi bilirəm. İnnə fi xalqis səməvəti vəl-ərzi vaxtilafil-ləyli vəl-nəhər. Bir bax ki, mən yerin göyün ki sahibiyəm, hətta hər gün sən dəyişdiyin gecənin, gündüzün də sahibiyəm. Sənin ki ixtiyarında deyil saatın, günün bir saniyəsin saxlayasan, bir saniyəsin xəlq eləyəsən, bir saniyəsin aparasan, yəni bunların heç biri ki sənin ixtiyarında deyil, ancaq mən bunu dəyişirəm. Və mənim dəyişməyimdə ta nə qədər ki qiyamət olmayıb, baş verəcək. Mən daim dünyaya həyat verməkdəyəm. Gecəni aparıb gündüzü gətirməklə, gündüzü aparıb gecəni gətirməklə insanların ömrün, həyatın, saatın dəyişməkdəyəm. Bunda kimi üçün böyük bir hikmət var? لَآيَاتٍ لِأُولِي الْأَلْبَابِ. Amma bunu ağıl sahibləri, ulil əlbəb, yəni xirət sahibləri, hikmət sahibləri, əqlinə müraciət edən insanlar başa düşür. Ardından Allah Teala təfəkkürün, ulil əlbəbin nəticəsini deyir. İnşallah bu nəticəni dediyim bilirəm içərisidir. Siz də yorğunsuz. Bir salavat deyin inşallah. Allahumma salli ala Muhammed ve ali Muhammed ve akil ve Allah Teala buyuruyor ki اَلَّذ۪ينَ يَذْكُرُونَ اللّٰهَ قِيَامًا وَقُعُودًا. O şəxslər ki həm oturan halda, həm də duran halda, yəni hər bir zaman. Həm oturan hal, həm duran hal, yəni hər bir zaman.
və alə cunubihim, həm də uzanan halda və yətəfəkkəruna fi xalqis səmavati vəl-ərd, yerin göyün yaradılışı barəsində təfəkkür edərlər, mənim barəmdə təfəkkür edərlər və bir hala gəlib çıxarlar ki, bu təfəkkürün sayəsində bundan başqa sözləri olmaz. Nədir o söz? Rabbənə mə xaləqdə həzə bətilən. Allah, sən məni əbəs yerə yaradmamışsın. Həzrət Əli əleyhissalam nə buyurur? Dilimizin əzbəridir bu hədis. Allah rəhmət eləsin o şəxsə. Həzrət buyurur, Allah rəhmət eləsin o şəxsə. Bilə hardan gəlib? Hardadır? Hara gedəcək? Allah Teala ona ayə şəklində buyurur. Ki, olar ki, qiyamən və quudən, oturan halda və duran halda ələ cunubihim, həm də uzanan halda fikr eləyərlər, təfəkkür eləyərlər. Nəyin barəsində? Səmavat və ərzin barəsində, yerin və göyün barəsində. Nəhayət nəticələri bu olar ki, Rabbənə ilahi, mə xaləqdə həzə bətilən. Sən məni əbəs yaratmamışsan. Yəni, bu artıq tapdı hardan gəlib və hardadır. Hardadının mənası nədir? Hardadının mənası odur ki, bu artıq bilsə ki, hardan gəlib, bilir vəzifəsi nədir? İnsan ki, vəzifəsini başa düşdü, insan ki, vəzifəsini tapdı, elə bir behişdə tapıb. Tüm vəzifəsini bilən insan nəticəsində bilir, sadəcə qalıb vəzifə ilə nəticənin arasında olan məsafəni fərq eləsin. Və ardicən buyurur, Sübhənəkə, ilahi sən pak və münəzzəhsən. Fəqnə əzəbənlar. Məni də pak qərar ver və məni də bu əzabdan qutar cənə. Allaha and verə İzzət-i Cəlalına, bizi əzabdan qutarsın inşallah. Allaha and verə İzzət-i Cəlalına ki, bizi həqiqi mümin, əqil, təfəkkür və özü istəyən bəndələrdən qərar versin. Bizə o əqli təfəkkürü nəsib eləsin inşallah. Əssalamu aleykum və rəhmətullah. Salavat verin. Allahumma salli ala Muhammed.